17-19 iyunda baş tutacaq Formula 1 yarışlarını Bakının küçələrində qurulan tribunalardan 30 minə yaxın tamaşaçı izləyə biləcək. Bəs görəsən bölgə sakinləri arasında Formula 1 yarışlarına tamaşa etmək üçün paytaxta gələn olacaq? Bakı sakinləri necə? Biletlərini alıblar? Mən çox arzu edirdim ki, bilet alım, gəlib iştirak edeyim. Canlı xeyr. İmkan olmadığı üçün xeyr. Amma elə belə ekrandan. Forma 1 yarışlarına inşallah getmək fikrim var, yəqin ki, gedəcəm. Bilet almamışam, amma tapşırmışam, dostlar alacaq. Qiymətdən xəbərim yoxdur, yəqin ki, ucuz olar ən azından. Yəni, bizim büdcəmizə uyğun olar. Bu yarışları mən, canlı olaraq izləməyi fikirləşmirəm. Yəni, sadəcə olaraq televiziya vasitəsilə mən də izləyəcəm. İmkan olsa, hə, bilet qiymətindən xəbərim yoxdur, hazırda. Canlı xeyr, vaxtım olmaz da yəqin, şimdi tanı dövrü düşünçü dövrünüz kursu. Azərbaycan dünya səviyyəsində tanınır da, yəni nə qədər olmasa köməkli yəmir. Məlumatıma görə Bakıda boş otel qalmıyor, səhv eləmirəmsə, yəni hamısı tutulub dodaqları. Formula 1 yarışlarını Azərbaycan keçirməyini çox dəstəkləyirəm, çünki özüm adrenalini sevirəm, sürət yarışlarını çox sevirəm. Çox təəssüf olsun ki, bilet alıb iştirak edə bilməyəcəm, lakin televizyonda mütləq izləyərəm. O yarışlara çox həvəsim var. Bəzi imkanlara görə gedə bilməyəcəm, amma ki, hökmən televizyonda canlı olaraq izləyəcəm. İşlə bağlı açığı gedə bilmirik. Yəni, rayonda olsa problem yoxdur, gedmək olar. Rayonda biz yəni alış-verişdə olur da, əlverişlidir. Şəhərdə yox. Futbol yarışları olsaydı, yəni də getmək olardı. Başqa belə Formula 1 çox maraqlı deyil. Əlbəttə izləyəcəm və ona görə də könül olaraq qatılmışam bu yarışlara. Çox bəyənirəm ölkəmizdə belə yarışların keçirilməsinə, tələbələrin könüllü olaraq qoşulmasına təbii ki, müsbət baxıram və bu könüllülükdə xarici vətəndaşlarla əlaqələrin, xarici dil bilməyi, öyrənməyin əsas üstünlükləri olacaq və çox sevinirəm, iştəkləyəcəyəm. Yarışlarda əsasən könüllü olaraq çıxış edəcəyəm müddət ərzində tamaşaçılarla ünsiyyət quracağam, onların yerləşdirilməsi, xarici qonaqların qarşılanması, bir sıra məsələlərə diqqət və bu yarışlar ona görə maraqlıdır ki, insanın dünya görüşü istərsəniz artır. Biletlərin qiyməti səhv eləməmsə 20 manatdan başlayır. Özüm könüllü olacağım üçün yəni, tam maraqlanmamışam. İnşallah imkanlarsa izləmək istəyərəm. Özüm də maraqlanıram. Biletlər sadəcə bahadır deyə inşallah imkan yoxdur. Olsa əgər yəni, gedib yaxından izləmək istəyərəm. Ən çox şəhərin bu havası, şəhərimizə gələn qonaqları yaxından izləmək istəyərəm. Həm də ki, maşınları izləmək çox xoşlardı, yəni, yarışının necə keçilməsini. İmkan orada mütləq izləməliyəm. Qiymətlərlə maraqlanmamışam, çünki mən bu yaxın kənddə gelmişdim, kənddə idim, təzə gəlmişəm. Və yəqin ki, indi məndən oğlum var, qızım var, onlar ya belə şeylərlə çox maraqlanırlar. Yəqin ki, mənə də bir qonaqlı verəcəklər o barə ki, gedib haradasa baxa bilər. Bütün dünyada belə yarışlar keçirilir, bütün ölkələrdə bunlar. Bir ölkədən o bir ölkədə təkrar olunur. Belə yarışların təşkil olmasının xeyri var. Nə xeyri var? O xeyri var ki, gənclər yarışları görürlər, oranın marağı olur. Dünya bu yarışlar barəsində məlumat verir. Ölkənin adı, paytaxtı, ailəsi haqqında məlumatlanırlar. Bundan əlavə də əsas o idman yarışların keçirilməsi təbliğatdır. Yəni siz də bu idmanla məşğul ola bilərsiniz. Bundan ölkədə xeyir görə bilər. Qayda qanundur, bu elə şeydir ki, heç vaxtı zərərli olmur, bunların ancaq xeyri olur. Dövlət də ondan müəyyən idarələr var, təşkilatlar var ki, onlar pul bıraxırlar bu məsələ və Respublikada bu yarışların keçilməsi çox yaxşıdır. Qaldı narahatçılığa, göyə küçələr bağlanır, məqqəti olan şeylərdir, əbədi deyil ki, məqqəti bağlanır, məqqəti yağış da yağır, məqqəti qar da olur və s. Yəqin ki, imkan olsa gedərik. İnsanlar var ki, bəyənirlər, insanlar var ki, bəyənmirlər. İnsan var ki, deyir ki, məsələn, mən işimə gedirəm, yolum kəsilir. İnsan var ki, deyir, fərqli olsun, dəyişik bir şey olsun, Avropada olan nəsə bir yeniliklər bizdə də olsun. Yəni, hər insanın bir fikri var. Yəni, yeniliklər olsa da yaxşı olar. Amma yəni, insanların da yoluna zərər dəyməsində hər insan öz yoluna rahat gedib çıxa bilsin. Yaxşıdır da, yenilikdir. Həm sağlamlıqdır, idmandır. Mən özüm də velosiped sürürəm, yəni. O da ona yaxın bir idman növdür, yəni. Yəni ki, gözəldir, yaxşıdır. Bakıda olmağı gözəldir.
Hazırda sürüşmə sahələrinin ən çox fəallaşması Şamaxı, Qobustan, Ağsu və İsmayıllı rayonlarda müşahidə olunur. Bundan başqa Bakı, Quba, Qusar, Gədəbəy, Şəmkir, Daşkəsən, Lənkəran və digər yerlərdə də sürüşmə sahələri var. Narahat edici məqam odur ki, ərazi təhlükəli olsa da burada əhali məskunlaşıb. Görəsən, məsələ ilə bağlı bölgə sakinləri nə düşünür? Müşahidə edəmişəm, öz yaxınlarımın başına da gəlib, bir neçə dəfə, bir dəfə yox və bir neçə dəfə demək istədim ki, bu hadisə baş verib. Vətəndaşların özündə görürəm günahı. Çünki torpaq sahələsi alan vətəndaşların əksəri bilir ki, həmin sahələrdə sürüşmə bölgələrinə aiddir. Onun üçün bilərəkdən evləri tikirlər orada. Sonra da gətirib bu səbəbləri gətirib çıxardır. Evlər qəzalı vəziyyətə düşür, sürüşmə zonası olduğu üçün. Yəni, yenə də mən günahı burada vətəndaşların özündə görürəm ki, bilə-bilə həmin sürüşmə zonasında torpaq alqı-satqısı edib özlərinə fərdi ev tikdirirlər. Sonda da nəticə belə. Həmin torpaqların ev tikirmək məqsədinə yararlı olub-olmamasını əvvəlcədən bilməlidirlər. Bundan sonra sənədləşmə işinə razılıq verib əldə eləməlidirlər. Müşahidə eləməmişəm. Amma məsləhət görmərəm Şamaxı cəmatına, bütün Azərbaycan cəmatına seismik zonalarda ev tikintisi etsinlər. Çünki sabah onlar pis fəsad törədə bilər. Onun üçün qəti qadağandı seismik zonalarda ev tikmək. Bəli, görmüşəm, amma elə yerlərdə biraz fəsadlar daha artıq olur da, çatdar əmələ gəlsə oradan evlərdə. Şamaxı sakini kimi deyə bilərəm ki, Şamaxı şəhəri özü sürüşmə zonasında yerləşir. Bizim hətta öz evimiz, Abbasəd 14A-da yerləşən ev, sürüşmə zonasında yerləşdiyi üçün evimizdə sürüşmə müşahidə olunur. Elə də ki, qonşularımızda, yaxın qohumlarımızda da belə bir istismar halları var. Burada qarşılaşmamışam axı elə şey. Bizdə yoxdur yəni elə şey ona görə. Qəza ola bilər, bəli. Yəni şurum qayanın elə yerinə tikirlər ki, o dağ uşa bilər, daş uşa bilər. Bəli, hə, elə şeylər olur. Amma yəni bizim aran yer olduğuna görə burada elə şeylə qarşılaşmamışam. Bizim zonada yoxdur. Ancaq o dağ yerlərində olur. Ona da o qədər böyrünü, başını, qavağını qazırlar, tökürlər. Onun da başlayır sürüşmə mənə gəlməyə. Dağ yerlərində olur. Mən kətlərin hamısını gəzirəm, el-oba gəzirəm. Mən bilirəm ki, aran torpağında sürüşmə adlı şey yoxdur. Düzdür, sucaq olar, çeyirlik olar, o da o yaz qabağı həmişə olan şeydir. Bakıda Sabay rayonu ərazisində görmüşdüm. O normal bir şey deyil əslində. Bir də avtovağzal zonasında var Bakıda. Bərkitmə işləri görüblər orada. O da yəni biraz təhlükəlidir. Nə qədər onu bərkitmə işləri görsələr də təbiət öz işini görür. Düşmüşəm, İsmaili zonasında sürüşmə zonası var. İnsanlar da şüurlu şəkildə başa düşməlidir ki, sürüşmə zonasında ev tikilməz. Bakıda şahid olmuşam, qarşısı alınıbdı. Yəni, tanışlar olub, qohum əqrabı olubdu. Təbii ki, o sürüşmələr mütləq qarşısı alınmalı. Çünki əhalinin o əksinə ziyanındadır. Evlər dağılır, insanlara üçün, həyatı üçün çox təhlükəlidir. Düzgün obyekt seçilməlidir. Yəni, elə bir yer seçilməlidir ki, o insanların həyatını təhlükəyə almasın. Yəni, onların həyatı düzgün tənzimlənsin. Lazımı qaynar xətlərə. Onlara müraciət olunmalıdır ki, tez bir vaxtda bu əhaliyə ziyan dəyməsin. Sürüşmə zonasında olan evlər rast gəlmir mənə. Ola bilsin, bu bizim zona ilə bağlıdır. Yəni, görməmişəm belə sürüşmə. Mən neçə dəfə televiziyada və yaxud da internetdə də rastlaşmışam ki, o sürüşmə zonasında yaşayan insanların, onların o vəziyyətini görəndən sonra mənə elə gəlir ki, onlar üçün bir şərait yaradılmalı ki, həmin zonadan uzaqlaşsınlar, başqa bir yerə köçsünlər, bir təhlükəsiz olan yerlərə. Rastlaşmağa rastlaşmamışam, ancaq ki, düzgün deyil. Ona görə də sürüşmə yerdə ev tikmək olar. Belə sürüşmə zonaları dağ ətəklərində olur, Quba rayonunda. Bizi xaçmaz zələlik belə eşitməmiş ki, sürüşmə zonası olsun.
sorğuya görə sakinlər özləri də sürüşmə zonalarında yaşayış evlərinə rast gəliblər və bu halı mənfi qiymətləndirirlər. Digər mövzuya gəldikdə isə görünən odur ki, Formula 1 yarışlarını canlı izləyənlər arasında paytaxt sakinləri daha çox olacaq. Müzik